1918-ci il Azərbaycanın tarixində yadda qalan hadisələrlə zəngindir. Bu ildə bizim uğurumuz da olub, məğlubiyyətimiz də. Bu ildə göyə üç rəngli bayraq da qaldırmışıq, ağ bayraqdan. Üç rəngli bayrağımızdan, müstəqil cümhuriyyətimizdən mayda danışacağıq. Hələlik martda qaldırdığımız ağ bayraqdan danışaq. Ermənlərin Bakıda Azərbaycanın əksər qəzalarında törətdiyi qırğınlardan. Nə baş verirdi Bakıda? Ermənlər niyə fəğulaşmışdılar? Stepan Şamyanın hələ fevral ayından Bakinskı raboca qəzetində müxtariyyət arzu edən müsavatçılar bir yığın xarabalıqlar əldə edəcəklər açıqlaması qırğınların anunsu idi mə. Əlbəttə, heç nə təsadüf olmur. Bakı mart qırğınlarının astanasında idi. Kiçik bir qığılcım alova çevrilə bilərdi və çevrildi də. Hacı Zeynalabdin Tağıyevin oğlu Məhəmmədin ölməsi prosesləri sürətləndirdi. Məhəmməd Lənkərandakı Azərbaycanlılardan ibarət Vəhşi diviziyanın zabiti idi. Hacı Zeynalabdin milyonları olmasına baxmayaraq oğlunu bərkə boşa salmağı tərcə etmişdi. O da Lənkərandakı Vəhşi diviziyada özünü sınırdı amma sınaqdan uzaq çıxmadı. O cümlədən Bakı, həmçinin Azərbaycanın bir çox bölgələridə. Mart ayının 27-sində Müslüman diviziyasının zabit və əskərlərindən ibarət kiçik bir dəstə Taxiyev oğlu Məhəmmədin dəfnində iştirak etmək üçün Evelina gəmisində Lənkərandan Bakıya gəlir. Dəfnindən sonra martın 29-da Lənkərana geri qayıtmağa hazırlaşan dəstə Qəbələ şəhərində silahlı qarşıdurmanın və qan tökülməsinin qarşısını almaq istəyən başeviklər tərəfindən saxlanılır və tərk silah edilir. Təfənnə başa çatandan sonra bu ordu Lənkəranə qaydarkən bu kiçik hissə qaydarkən onlar özlərinə silah aparırlar, amma Şamyan bu vəziyyətdən çox məharətlə istifadə etdi. Evelynə gəmisi tərsilə olundu və Şamyan yaxşı bilirdi ki, Bakı əhalisi etiraz əlamətləri ilə küçələrə çıxacaq və Əliyevin əhalini güllələmək üçün imkan yaranır. Doğrudan da əhali etiraz əlamətləri ilə küçələrə çıxdı. Və təbii ki, hər şeydən əvvəl mütəşəkkil şəkildə bu qırğını hazırlaşan Erməni Milli Şurası, Daşnaqstun partiyası və Bakı Soveti qüvvələri 1938 ilin martın 31-də bu soyqırımı soy həyata keçirdilər. 1918-ci il martın 30-da şəhərin müxtəlif hissələrində Azərbaycanlıların qeyri-mütəşəkkil etiraz mitinqləri başlayır. Bitgin ştraitçilərə Azərbaycanlı hərbi qulluqçuların silahlarının qaytarılmasını və eyni zamanda Bakıda erməni hərbi birləşmələrinin də tərkisləh edilməsini tələb edirlər. Azərbaycan milli qüvvələrinin şəhərdə gərginliyin daha da dərinləşməsinin qarşısını almaq üçün göstərdikləri cəhdlər son nəticədə təsirsiz qalır. Müsavatçıların açıq söz qəzeti müsəlman əhalisinə emosiyalara qapılmamaq çağırışı ilə müraciət etsə də, silahlı qarşıdurma başlanır. Bakı belə bir müsibət heç vaxt görməmişdi. 1918-ci ilin martın 30-u gecə saatlarında Bakıda başlayan kütləvi qırğınlar 20 minə yaxın günahsız insanın, o cümlədən çoxlu sayda qoca, qadın və uşağın qətli ilə nəticələnir. Martın 30-undan aprelin 2-sinədək davam edən kütləvi qırğınlarda Stepan Şamyanın rəhbərliyi etdiyi erməni balşevik dəstələri Bakıda minlərlə insanı qətləyib, müsəlman ziyarətgahlarını yandırırlar. Bakı əhalisinin 400 milyon manatlıq əmlakını müsadirə edirlər. Kütləvi qırğınlarda şəhərin ən möhtəşəm məscidi sayılan olan təzə bir məscidi aramsız top atəşinə tutulur. Ermənlər Bakının ən möhtəşəm memarlıq incilərindən olan İsmayilə binasını yandırırlar. Soyqurum siyasəti təkcə Bakı şəhəri ilə məhdudlaşmır. Həmçinin Şamaxı, Quba, Xaçmaz, Lənkəran, Hacıqabul, Salyan, Zəngəzur, Qarabağ, Naxçıvan və digər ərazilərdə Bakı Soveti və daşınaq erməni silahlı dəstələri Azərbaycanlılara qarşı soyqurum törədillər. Və bununla kifayətlənməyən ermənlər Quba qəzasına və Quba şəhərinə hücum etdilər. 10 minlərlə insan həyatda son qoyuldu və Quba qəzasında 38 kənd o günə qoyuldu ki, bu kəndlər ondan sonra yer üzündən silindi. Əslində 162 kənd yandırıldı, amma o kəndlərin 35-i isə yer üzündən silindi. Həyata keçirilən qırğın e, təkcə Şimal Azərbaycanla kifayətlənmədi. Ərkəbi Azərbaycan və Cənubi Azərbaycanda da Türkmüslman əhalisinə qarşı bu soyqırım daha qaddarlıqla həyata keçirildi. 1919-cu ildə Azərbaycan parlamenti 31 mart tarixinin Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunması barədə qərar qəbul edib. 1998-ci il martın 26-sında Ulu öndər Heydər Əliyev Azərbaycanlıların soyqırımı haqqında fərman imzalayıb. Həmin gündən 31 mart tarixi Azərbaycanlıların soyqırımı günü kimi qeyd olunur.